Salam, əzizən vətənlər, dəyərli soydaşlar, hər vaxtınız xeyr olsun. Canlı verilişimiz efirdədir, gördüyünüz kimi. Bu axşam biz əsas mövzu olaraq Sayın Abbas bəy lisanı haqqında daha geniş söhbətimiz olacaq. Abbas lisanının haqqında verilən hökm çıxarılan, yəni ədalətsiz öz başına bir hökm, Abbas bəy lisanının etirazı və ümumiyyətlə bunun ətrafında bu axşam geniş söhbətimiz olacaq. Mən xəbərdə də eşitdiyiniz kimi Urum Gölü ilə bağlı bir sıra yəni bilgilər, məlumatlar, yalan məlumatlar yayılır. Çünki bu quruluşun, yəni İran İslam Cümhuriyyəti adına fəaliyyət göstərən bir quruluşun hər bir yəni informasiyası yalan üzərində qurulub. Bunu yəni böyüklərindən tutmuş, yəni ən yuxarıda oturan şəxsdən tutmuş da aşağı kiçik məmurlara qədər. Ölkə yəni bir özbaşınalıq formada şəkildə idarə olunur. Məsuliyyətsiz, yəni bir adamlar əli ilə idarə olunur. Ona görə də çox təəssüflər olsun, bir qrup insanlar yəni hakimiyyəti ələ alıb böyük bir topluma hökm sürürlər və nəticədə də faciəvi, yəni bir həyat insanlar yaşamaq məcburiyyətindədir. Faciə o deyir ki, mütləq, yəni orada elə hamı qətl olsun, qırğın olsun. Yox, əgər bir yaşayış, bir insan ki, normal yaşamır, onun həyatı möhtacdır, ailəsi möhtacdır, uşaqları möhtacdır, işindən çıxarılıb ya iş tapa bilmir və yaxud məvad-ı müxəddirə düşardı. Ya da ki, cəmiyyət olaraq, yəni sağlam bir cəmiyyət yoxdur, insanlar narahat, əsəbi filan. Bu elə məişət zəmində olan bir faciədir. Ona görə də bu vəziyyəti, bunlar özləri, yəni rejim özləri belə bir şəraitdir. Süni bir həyat var insanda, məsnui bir həyat insanlar yaşayır. Yəni bu yaşamamaq, o cür yaşamaqdan daha gözəldir. Bunların, yəni bunlar vədə-vəidləri filanları, o yerdəki məsələn, güya ki, Azərbaycanı əldə saxlamaq istəyirlər, Azərbaycanı sakitləşdirmək istəyirlər, o milli insanları, milli fəalları sakitləşdirmək istəyirlər. Gəlib aradan bir məlumat yayırlar Urum Gölü ilə bağlı ki, bəli, nə bilim, 50 santimilimetr su qalma var, yağış yağıb, nə bilim, sədlər açılıb filan. Yəni, yalan, uydurma informasiyalar. Hər halda, Qazipur Urmiya tərəfin Urmiya yəni şəhərindən millət vəkilidir, nümayəndədir. Onun bir açıqlaması var. O deyir ki, bir yəni millimetrdə Urum Gölü ilə bağlı suyun irəlləyişi yoxdur. Yəni bu deyilənlərin hamısı yalandır. Hətta sual da qoyur ki, o pullar, paralar ki, dövlət tərəfindən ayrıldı və eyni zamanda ayrı-ayrı ölkələr, o cümlədən Almanya, Japon, Çin nəqd pul göndərdilər, yəni milyonlar dolar pul göndərdilər Urum Gölü ilə bağlı. O pullar hara xərclənib, o pullar kimin əlindədir, nə olub, hardadır? Yəni, bu özü sualdır. Sualdır ki, bunu yəni normal bir cəmiyyətdə, normal bir məmləkətdə, ölkələrdə bunu tələb elərlər. Yəni, millət dövlətdən tələb elər, millət məsullardan tələb elər. Amma üçün biz bildiyimiz kimi, sizin də bildiyiniz kimi, İran anormal bir ölkədir, yəni anormal üsulla idarə olunur və eləcə də cəmiyyəti də o qədər sıxışdırıblar, o qədər fişara qoyublar ki, hətta cəmiyyət də millət olaraq, yəni insanlar səsini çıxara bilmir ya çıxarmır, hər halda biz bilmirik. Ya da ki, hər şey tamamilə əksinədir. Yəni, həqiqətən də millət yəni rifahdadır, millət firavan yaşayır, millət gözəl yaşayır. Millətin heç bir məsələsi yoxdur, problemi yoxdur. Yəni, hər şey yerli yerində. Hamı işləyir, hamı məşğuldur, hamının gəliri var. Hamı yaxşı yemək yeyir, çörək qazanır, pul, para qazanır. Yəni, bunun ikisindən xaricdir. Ya belədir, ona görə millətin səsi çıxmır, ya əksinədir, millət çox ağır bir şəraitdədir, dövlət tərəfindən fişardadır. Yəni, dövlət deyəndə sipah, bəsis, ittilaat, məmurlar tərəfindən fişardadır və müvəqqəti saxta bir şəkildə, yəni bunlar hələlik səslərini çıxara bilmirlər. Çünki heç bir məmləkət ixtinaqla, xəfəqanla idarə oluna bilməz.
Yəni Suriyadan, İraqdan, nə bilim, Libidən bunların başçılarından çox böyük bir diktator yox idi. Səddamdan yəni böyük bir diktator yox idi. Və bu gün biz görürük ki, İraq hansı vəziyyətdədir, millət necə yəni bir inficar oldu, münfəcir oldular. Və o vaxt ki, o dövrdəki Amerikanın hücumunda əgər orada millət həmkarçılıq eləməsəyə, təbii ki, bu tezcə İraqda belə bir vəziyyət yaranmazdı. Libi özü, hər halda millət qiyam elədi, Misir millət qiyam elədi, Tunisdə millət qiyam elədi, bugün Yəməndə, Suriyədə. Yəni, nə qədər diktator olsalar, bir o qədər yəni, cəmiyyətin tez yetişməsində onlar yardımcı kömək edilir. Həqiqət, İran diktator bir ölkədir. İranın başında duranlar da İranın, yəni sistem diktator sistemlə idarə olunur. Ona görə də bunu siz hamıdan çox gözəl bilirsiniz, çünki orada yaşayırsınız, o məsələnin içindəsiniz. Sadəcə əvvəllər bir müddət o qədər milləti sıxıblar, fişar altında saxlayıblar. İndi bunlar məcburdular bir balaca bəzi şeylərə, yəni göz ardı keçələr, göz yumalar. Bəlkə cavanlarımız, gənclərimiz hesab edir ki, bunlara bir qədər azad, yəni bunları azadlıqda təmin ediblər. Yox, bu azadlıq deyil, bu təminat deyil. Azadlıq, yaşayış, demokrasi, onun dadı çox fərqli, tamamilə fərqlidir. Onu dadan çox gözəl bilər ki, insan necə yaşayar. Bu adamlar ki, qərb dünyasının ayaqları açıqdır, gəlirlər, gedirlər, qayıdırlar. Bunlar özləri bilir. Daha çox, yəni məmurlar ki, onların əl-qolu daha açıqdır, rahat gəlib gedirlər və qərb ölkələrini görürlər, bilirlər. Onlar da hər hamıdan yaxşı bilir ki, yaşayış və yaşayış səviyyəsi necə olar. Amma dedim, bu dövlətin planıdır və dövlət adətən hər halda dövlət başında duranlar və yaxud onları kontrol edən şəxslər, onların bir sıra camiyəşinasları var, bir sıra revanşinasları var, yəni psixoloqları var. Bunlar gəlirlər, otururlar, millətin analiz eləyirlər. Yəni, millət daha çox nəyə meyillidir? Onun üzərində, ona görə yavaş-yavaş o milləti hansı istiqamətdə necə kontrol etmək olar, onu tətbiq eləyirlər camiyə. Və milləti yəni, bir növ uyuşturucu maddə kimi uyuşdururlar ta tətbiq olunsun o camiyə ilə, o vəziyyətlə. Bu vəziyyət, bu məsələ hal-hazırda təəssüflə İranda. Mən deməzdim, yəni təkcə bu Azərbaycan belədir, yox. Yəni İranda bütün millətlər, farsların özündən tutmuş ta etnik qruplara qədər bunlar dövlət tərəfindən kontrolda, fişarda. Yəni heç bir kəs, heç hansı bir nədənsə yəni məsuniyyətdə deyir. Elə bir ölkə, məmləkə, siz təsəvvür eləyin. Yəni hər bir fərd, yəni düşünür, hesab edir ki, onun üzərində kontrol var və ciddi bir kontrol var, eyni Şimali Koreya kimi. Yəni, Şimali Koreyadan o qədər də seçilən bir məmləkət ölkədə deyil. Yəni, bu İran belə götürəndə, bəlkə də onların bir çox yəni, üstünlükləri var. Dedim, bunlar din adı altında və din daha çox digər dinlərdə, İslam dini, yəni digər dinlərə nisbətən üstünlüyü var filan. Bu çərçivə ilə, bu adnan bunlar öz istəklərini millətə dikt edirlər. Adət veriblər. Mən keçən dəfə də bir dəfə söhbətimdə demişəm, yenə təkrar edirəm ki, insan elədir. İnsan əgər mühitə, bir mühitə salarsan, o mühitdə qalarsa, yavaş-yavaş adapt olar o mühitə. O fərq eləməz o mühitin qaydası və qanunları nədən ibarətdir. Və bir müddət, yəni tamamilə adət verəndən sonra insan deyir ki, elə yaşayış budur. Eyni bədəndəki bir xəstəlik. Hər hansı bir insanın bir xəstə olarsa bir yerindən, onu vaxtında müalicə eləməzsə və o xəstəlik qalarsa yavaş-yavaş, o xüsusən də yəni, müzmin xəstəliklər ki deyir, deyirlər, o müzmin xəstəliklərə düçar olar və hesab elər ki, elə bu belə olar. Yəni, bu insan bəli, tutalım, məsələn, ayaqdır, ara-sıra ağrır, sancır və yaxud, nə bilim, mədədir, ara-sıra elə sancar, buraxar, düzələr, sonra gedər. Yəni, adət eləyir ona. Qalır, adət eləyir, sonra bir dayılır görür ki, gecdir. İran, yəni, elə bir üsulla, sistemlə idarə olunur. O cəmiyyətə adət veriblər ki, sən yəni məhkumsan, sən belə yaşamalısan və yaşayış da budur. Ən yaxşı yaşayış dünyada elə budur. İran bunu təbliğ eləyir.
Ona görə də Urmi Gölü məsələsində bunlar o qədər yalan danışırlar, yalan deyiblər. Millət də artıq qulağı dolub, beyni dolub. Və bunlar bunu, yəni, nadanlıqdan bunu eləmirlər. Yəni, dövlət. Bunlar bilərəkdən, ustalıqla bunu edirlər. Ara sıra, məsələn, bir vəziri, bir nazir atırlar ortalığa, sən bunu de. Bir dənə, məsələn, ustanlara deyirlər, sən bunu de. Fərmanlara deyirlər, sən, məsələn, 5 aydan sonra bu sözü de. Bunlar hesab kitabla olunan, necə ki, Xamenei'nin dəftərindən bütün imam cümlələrə mətn gedir və fikir versiniz, məsələn, hər cümə günü söhbətlərə baxsınız. Tamam imam cümlələr ayrı-ayrı şəhərlərdə eyni sözləri deyir. Ona görə bu Urmi Gölü məsələsi də belədir. Təəssüflər olsun ki, arasıla bunlar gəlirlər, hə, bir qədər yəni suda irəliləyiş var, su qalxıb, nə bilim, o növbə keçir, bir dənə görürsən ki, bir yazıçını atıblar ortalığa, geniş bir dənə Urmi Gölü haqqında məqalə yazıb və bir öbürü gün gəlir, məsələn, görürsən, istefada olmuş kənd təsərrüfatı naziri və yaxud vəzir kişi vərzi gəlir, ayrı bir, yəni bir söz deyir, daha sonra bir münazirə televizyonu təşkil verir. Yəni, millətin diqqətini ora cəlb edirlər ki, bax, millət, ruhani dövləti bugün dövlət biganədir, o söz ki, verib o sözə əməl edir. Və bu adamlar ki, məsələn, bu məsələdən görürsən ki, bir sıra əsəbidir, narahatdır ki, nədən bunlar bir dövlət səviyyəsində bir dənə göl ki, əllərindədir, bilirlər o, bu 40-dan çox səddlər var, o səddləri qıra bilərlər və orada göl canlara bilər, su gələ bilər ora. Onu, yəni, tamamilə o sözlərlə yavaş-yavaş neytrallaşdırırlar və millət də deyir ki, deməli, hərəkət var. Deməli, kişi gəlir, söhbət edir, nazirdir, filandır və yaxud müdür kullu gəlir, bu məsələni açıqlayır. Ona görə bu milləti bu cür yavaş-yavaş sığallaya-sığallaya, başına çəkə-çəkə idarə edirlər, saxlayırlar. Amma mən yenə təkrar edirəm ki, söhbət Urmi Gölündən də getmir. Düz Urmi Gölü həyatı bir məsələdir. Ən gözəl, ən, yəni, ən daha çox, ən ciddi bir olaydır. Nəinki Azərbaycanda, hətta İran ərazisində. Yəni, bir dənə fəlakətdir, təbiət faciəsidir. Amma millət olaraq, yəni milləti o cür əldə saxlamaq bu bir qədər çox təhlükəlidir. Ona görə ki, yaşayış, o İrandakı yaşayış var bu günləri, siz yaşayırsınız, zində gəlirsiniz. O dövr, dünyanın heç yerində yaşayış elə deyil. Yəni, mən deyərdim, nəinki qərb ölkələri ilə, hətta bir sıra inkişaf etmiş ölkələr, o cümlədən, məsələn, Türkiyə, Azərbaycan, hələ biz öz yaxın, nə bilim olsun, Türkmənistan olsun, Qırğızistan olsun, Özbəkistan. Yəni, bunlarla müqayisə edəndə İranda yaşayış səviyyəsi hər cəhətdən, yəni, həm gəlir cəhətindən, həm sağlamlıq baxımından, həm internet, məsələn, istifadəsi baxımından ki, hər halda internet insan həyatındadır. Yəni, bütün insanlar həyatının bir parçası olub. Onsuz yaşamaq, yəni, onu bilən, onu öyrənən yaşamaq bir qədər təbii ki, çətindir və eyni zamanda həm də ondan müsbət, yəni, səmərəli istifadələr olunur. Bunlarla müqayisə edəndə İranda yaşayış çox geri, çox ağır, vəziyyət ağır şərait. Demokrasi ki, demokrasidən İranda söhbət gedə bilməz, söhbət ola bilməz. Çünki biz bugün, məsələn, Abbas Lisan haqqında söhbət eləyəcəyik. Ki, Abbas bəy Lisanı nədən bir Azərbaycan vətəndaşı olaraq belə bir ağır şəraitdə, ağır durumda, bu fişarda yaşamaqdadır və yaxud yüzlərlə, bəlkə minlərlə bizim soydaşlarımız var ki, yəni, İttilaat İdarəsi tərəfindən, dövlət tərəfindən kəsinliklə, yəni, fişardadırlar ki, hamı bilir ki, bu dövlətin siyasətidir. Hamı bilir ki, yəni, dövlət mərkəzdən əmr gəlir. Yəni, bugün əgər Ərdəbil İttilaatında bir nəfər oturub, götürür Abbas Bəylisaniyə, zəng eləyir, onu çağırır, əziyyət eləyir, ruhu fişar verir, nə bilim, özünə, ailəsinə, digər onun dostlarına filan, gecə gündüz, yəni gəl-gedə salır filan bəhmən, bu Ərdəbildə oturan İttilaatın, o bədbəxtin özünün yəni şəcirdidir. Ona Tehrandan əmir gəlir. Mərkəzdən əmir gəlir ki, siz bunu etməlisiniz. O da məmurdur və muzdur. Yəni, hər halda iş odur, peşəsi odur. O da əgər onu icra etməzsə, atarlar çölə. Yəni, onun üçün də çətin olar, təbii.
Amma baxmayaraq ki, bir vicdanlı məmur var, bir vicdansız məmur. Təəssüflər olsun ki, İttilaat İdarəsində ən az işləyənlərin 90% vicdansızdır. Bəlkə bir 10% olaraq da içində bir insan adam ola bilmirik. Hələ ki, yəni belə bir məsələ müşahidə olunmayıb. Yəni kimsə indiyə kimi deməyib ki, filan məsələn məmur məndən zindanda olanlar və yaxud zindandan çıxanlar, İttilaat İdarəsində olanlar, bazıcuyda olanlar hələ deməyiblər ki, bizdən çox gözəl, çox yaxşı davrandılar və s. Yəni ona görə bu məsələ mərkəz məsələsidir. Bizim Azərbaycanın məsələsi Tehran anlamda, yəni mərkəz, dövlətləndir. Onların düşmənçiliyi yəni bizim millətlə aşkar və aydındır. Bunu gizlətməyə də heç bir ehtiyac yoxdur. Ona görə xəbərdə Urmgölü ilə bağlı söhbət olundu. Mən Urmgölünə bağlı, onunla bağlı bir qısa münasibət bildirdim ki, bu məsələdən biz belə vaz keçə bilmərik və dediyim kimi millət vəkili də özü gəlir orada deyir ki, bu deyilənlərin hamısı yalandır. Bir mili də olsun Urmgölündə irəliləyiş yox, sədlər yerində, heç bir səd qırılmayıb. O pullar, paralar ki, Urmgölü ilə bağlı ayrılıb, yeyilib, mənimsəyib, heyf meyl olub, Urmgölünə heç bir şey xərclənməyib. Ruhani də nə demişdir? Elə o cür alt-üst qalıb. Sadəcə bir-iki dəfə iclas çağırıb, bir tövsiyələr eləyib, məmurlar göndərib ora-bura, pul, paralar, filanlar, o pullar, paralar da bəlli döyür, kim xərcləyib, hara gedib və elə o cür əli də qalır, hovuzu da qalır, daş-daşın üstündən də qoyulmayıb. Bu, Urmgölünün vəziyyətidir, bugünkü vəziyyətidir. Nə yaxşı ki, hər halda ara-sıra vicdanlı, yəni millət vəkilləri də tapılır, gəlir bu sözləri deyir. Ən azından Qazipurun özünün, biz demirik, onun özündə mənfi həm çıxışları, həm əməlləri, həm hərəkətləri az deyil. Amma bəzən deyəsə olmasa, vicdanına müraciət edir, gəlir bu düz sözü deyir ki məsələn, bu deyilənlərin hamısı yalandır. Yəni, bu yaxşını gərək yaxşı kimi qiymətləndirəsən. Biz də bunu təqdir edirik. Ümid edirik ki, yəni, bütün yəni, məsələlərdə bu cür düzgün münasibət bildirsin. Biz demirik gəlsin, yalan danışsın. Həqiqətən, əgər Urmgölündə bir təbii yağıntıdan filandan rəlləyiş varsa, o ayrı bir məsələ. O, yəni, heç kimin rolu yoxdur orada. Əgər sədləri qırıblarsa və onun nəticəsində su gəlib, qalxınma var, irəlləyiş varsa, bu təqdirə layiqdir. Yəni, biz bunu da müsbət qiymətləndiririk. Əgər varsa, amma bu günə qədər heç bir şey yoxdur. Heç bir addım atılmayıb. Yəni, məqsəd, hədəf, plan ki, var ki, Azərbaycanı viraniyə çevirmək. Çünki bunu hər halda bugün ruhani məmləkətin başında dayanır. Cumhurbaşqanıdır. O çıxışı var. Dəfələrdən yaymışıq. Cumhurbaşqanlığından qabaq da, sonra da bu ifadəni təkrarlayıb ki, təxminən 10 milyondan çox insan o civarda köçməlidir. Oranı tərk eləməlidir. Orada bir faciə baş verəcək. Əgər Urmgölü nicat tapmasa. Amma biz bu günləri baxırıq. Yemənə dəstək verir, özdə küllü miqdarda İraqın Çindədir. Ordu ilə girib, pulu ilə, parası ilə, tankları ilə, hava peyması ilə, hər bir şey ilə İraqdadır. Hesaba salanda ki, orada hər bir sərbazın, hələ mən ayrı bir rütbən demirəm, hər bir sərbazın, yəni günlük xərci ən azından 200-300 dolardır. Ən azından, yəni onun geyimi, onun üstündəki o zirehi, hər nə mənə, silahı, filanı, bəhməni və gündəlik onun yeməyi və qalması, yatması. Yəni, bir adam, siz təsəvvür eləyin ki, millərlə, yəni orada ordu sərbazları var və ondan əlavə, İraqdakı şiə, yəni əsgərlər, könüllərdən ki, ibarət hamısının xərcini bunlar verir. Suriyada o cür. Yəni, deyə bilməzlər, pul yoxdur, para yoxdur. Yəni, bunu bəhanə gətirə bilməzlər. O anlamda, o mənada... Bu məsələ çox-çox yəni ciddidir ki, pul var, para var, amma Urmgölü ilə bağlı hər hansı bir addımı atmırlar, heç bir hərəkət etmirlər. Bunun üçün bunu millətimiz bunları sadəcə bilməlidir, ölçünü millətimiz götürməlidir, sonda yəni fikir olarınkıdır, ya susmaq, ya məhkum olmaq, ya məhv olmaq bu siyasətin qarşısında, ya davam. Hansı olacaq, Yəni, davamı mənadakı mübarizə. Hansını millət seçəcək, onu biz yəqin ki,
biləcəyik. Yəni bu cür hər halda belə də qalmaz, belə də davam eləməz. 3-4 dənə dədəsindən, nənəsindən xəbərsiz, yəni məmurları göndərəsən, gələ millətin canına düşə, birinə zindan kəsə, birinə qiyabı hökm oxutdura, onu hədəliyə, bunu hədəliyə. Yəni bununla həyat davam eləyə bilməz. Bununla Azərbaycan yəni davam eləyə bilməz. Yəni o anlamda, o mənada bunu dövlət də düşünməlidir. Millətimiz də təbii ki bu məsələ ilə bağlı lazım ölçüləri götürəcək. Mən istərdim, biz bu gün təkrar edirəm ki, Abbas bəy Lisaninin haqqındakı onun hökmü ilə bağlı Əhməd bəylə söhbətimiz olacaq birazdan. Amma mən yenə də bilirsiniz, traktorun oyununa bir işarə edək. Bu da bizim yəni traktor hər halda Azərbaycanın ayrılmaz bir hissəsidir. Traktor, timi traktor takımı təkcə Azərbaycanın daxilində yox, yəni İranın ərazisində yox, İranın ərazisindən kənarda bütün insanlar, yəni Azərbaycanı sevən, Azərbaycanı tanıyan insanlar, hətta belə düşmənləri də seyr edirlər traktoru ki, nə baş verəcək, nəticə nə olacaq, hansı şüarlar səslənəcək, nələr deyiləcək. Yəni, diqqət mərkəzindədir. Hətta xarici, yəni xarici adamlar ki, maraq dairələri var bu məsələyə, onlar da baxırlar. Yəni, bunun da xəbəriniz olsun. Traktor hal-hazırda 50, yəni xalla, imtiyazla, mən keçən dəfə dedim, cədvəlin birinci yerindədir. Yəni, liqada birincidir. Səhv etmirəmsə, hər halda 3 oyunu qalır. Bu 3 oyunu da əgər qələbə ilə başa vursa, təbii ki, yəni, traktor qəhrəmanlığını əldə edəcək. Amma təəssüflər olsun ki, bu İrandır. Yəni, orası federasyon, bunların özlərinin öncədən seçdikləri timlər var ki, hansı tim, məsələn, bu il qəhrəman olacaq. Bunun bəzilərini artıq ağ eləyir, daha imkanı yoxdur. Məsələn, Persepolis bugün cədvəlin 10-cu, ya bilməyəm, 12-ci yerindədir. Yəni, onu da gətirib qəhrəman eləyə bilməzlər. Təbii ki, bu imkansız. Amma indi güclərini qoyublar Sipahanın üzərinə. Yəni, biz gördük, yəni, keçən oyunda da gördük. Yəni, bu traktora bir dənə saxta bir penalt tutdular, heç penalt da döyürdü. Və mən saytlardan oxudum. Orada hər halda yazıblar ki, televizyonda bir dartışma olub bu məsələ ilə bağlı. Onlar da təsdiq ediblər ki, bu penalt döyür. O, Əfqanidir, yəni, Fəqanidir bir hakim var ki, həmişə, hər zaman eyni o türki kimi biri var, bir dənə türki davər. Traktora, yəni bunlar düşməndilər. Bunlar həssas oyunlarda da gətirib o davərləri qoyurlar ki, onlar öz işlərini görsünlər. Yəni bu anlam və yaxud son oyunda, yəni sahibə ilə olan oyunda Həbib Qurdanın ixracı çox mənasız, anlamsız, heç bir yəni bu imkanı yoxdur. Bu tipli qırmızı kartı verib bir oyunçunu oyundan çıxardasan ki, hətta belə bir hadisə baş versə, yəni o mənada ki, oyundan kənar, topdan kənar, top başqa bir istiqamətdə, başqa bir səmtdə oynanır. İndi bu hansısa bir oyunçu, oyunçudur, yəni bir-birinə, nə bilim, çiyin də vura bilər, tənə də vura bilər, meydandır, sözləşə də bilərlər filan. Siz təsəvvür eləyin ki, oyun o tərəfdə, tərəfin qarşı meydanda oynanır. Oyun qutarıb 90 dəqiqə, əlavə vaxta, yəni bunlar davam edirlər. O vaxtda, yəni 93-cü dəqiqədə traktor bir gol vurub, Saipə ilə oyununda 2-1, oyunun bir neçə saniyə qalır qutarmağına və oyunda davam edir. Bu biri tərəfdən xəddini cəhdar gedir o hakimi işarə verir. Bilirsiniz, onların o əllərindəki pərçəmlərdə düymə var, onu basırlar. Düyməni basanda o hakimlərin qolunda bir vibrasiya, yəni bir titrətmə var ki, onu yəni başa salır ki, danışmaq istəyir kənar xətt, hakim və yaxud davəri xəttin cəhdar. Beləliklə də o onu çağırdı, gəldi. Güya ki, Həbib Qurdanın kiməsə bir dənə tənə vurub orada, oyun meş dəxt edim, dəxli yoxdur. Və ona gətirib özdə qırmızı kart verəsən. Qırmızı kartdan çıxardasan. Yəni, bu Həbib Qurdanı hər kəs bilir ki, traktorun əsas yəni, oyunçularından biridir. Həm də ən önəmli oyunçulardan. Yəni, mən görmüşəm, yeganə oyunçu ki, canı dillə, yəni hətta elə hərəkətlər eləyir, gedir ki, o onun qıçı da qırıla bilər, qolu da qırıla bilər. Yəni, bu Azərbaycan üçün oynayır, bəllidir. Özü də ki, Azərbaycanlıdır. Və onu
məhrum elədilər. Növbəti, yəni oyundan bu adam məhrum oldu. Yəni bunlar zərbələrini vururlar. Bunların heç birisi təsadüfi deyil. Heç bir rəy də geridə qayıtmır. Heç bir şikayətə də baxılmır. Xüsusən traktorun şikayətinə. İndi məsələn bu olaylar Persepolisin və yaxud İstiqlal timinin üzərində olsaydı, bütün federasiyon ayağa qalmışdı. Televizyonlar, nə bilim o bərnamə nəvət ki, futbola həsr eləyib, o Ferdowsi Purf, aləmi dünyanı qarışdırmışdılar. Amma baxın, bu məsələ ilə bağlı hər kəs susub. Traktor da onlar da elan elədilər. Yəni dedilər ki, biz indiyə qədər heç bir nəticə almadığımız üçün ona görə biz bundan sonra yəni heç bir ehtiyac yoxdur ki, hər hansı kimlənsə şikayət eləyək. Tony Oliveira da ki, bu məsələnin əslində ümumiyyətlə bu məsələnin adamı deyil. Onun ki, sadəcə o nəticə nədir, nə oldu, elə onunla razılaşır. Yəni o belə bir tipdir, belə bir insandır. Amma hər halda sərpərəs var, yəni başqa var filan. Bunlar gərək bu məsələni pejorolu olar deyə biz kimə deyək, hara deyək. Yəni o anlamda, o mənada traktorun durumu, vəziyyəti o qədər də rahat olmayacaq. Bu üç oyun hər halda bir qüstərişi Fuladlandır. Biz görmüşük ki, həməşə hər halda qüstərişi məğlub edib. Bilmək olmaz, indi qarşıdan yəni nəticə necə olacaq. Səhv etmirəmsə, İstiqlalla bir dənə oyun oynayacaq, bir də Peykanla, əgər səhv etmirəmsə. Yəni, bu üç oyunu qazanarsa, qəhrəmanlığı əldə edəcək. Əgər yox, qoymayacaqlarsa, bu ayrı bir məsələ. Ümid eləyirik, yəni əgər tərəfdarlar bu üç oyunda fərq eləməz harda oynanacaq. Bu üç oyunda əgər qəti şəkildə, yəni yüksək sayla, məsələn, Səhənd stadiyuma ən azından heç olmasa bir 70-80 min insan yəni gəlməlidir və o timin təşviq etməlidir ki, ta bəlkə bu insanların qabağında o cür kobud səhvlər eləməsinlər. Çünki biz bəzən nümunələrini də göstərmişik və heç də o cür deyir, bütün hər kəs davər, nə hərəkət eləyir, nə eləyir, o hər hansı bir olaydan yəni məsuniyyətdə qalır. Belə deyir, biz xarici oyunçular oyununda görmüşük, Amerikada, nə bilim, Cənubi Amerika, Avropanın özündə, yəni davərlər, hakimlər ağ eləyəndə bu dəfə sözü millət deyir, tərəfdarlar deyir. Tökülürlər meydana və hətta bir çox faciə ilə, nə qədər Misrin özündə, bilmirəm, 100-100-dən çox adam bir dəfə həlak oldu. Avropada, İngilistanın özündə filan. Yəni, o cür də deyir, hakim gəl orada nə istəyir, onu deyilir. Yəni, millət gəlsə, əl-ələ versələr və bir dəfə o cür, o tipli hakimlərin dərsini versələr, bu heç vaxt, heç zaman, yəni traktor timinə qarşı bu cür ədalətsiz sut yəni çəkə bilməzlər, vura bilməzlər. Bu insanlardan çox bir çox şey asılıdır. Ona görə biz dəvət eləyirik növbəti yəni oyunlarda daha çox sayla və daha da ciddi bir şəkildə davranmaq. Yəni o mənada ki, artıq yol verməmək, artıq imkan verməmək. Əgər hər hansı bir hakim, istər kənar olsun, istər hakim, orta hakim olsun, elə bir, xüsusən də indiki həssas bir nöqtədə, bir zamanda belə bir hərəkətlər eləsələr, ağ eləsələr, mütləq yəni tərəfdarlar tərəfindən onlar cəzalanmalıdır. Özə çox ağır bir cəza almalıdırlar. Yəni bu, ayrı bir yol yoxdur. Çünki dövlət baxmır, federasiyon baxmır, komite inzibati bu məsələyə baxmır. Rəy tərsinə, istəyirsən Azərbaycan timləri nə zaman şikayət eləyib, etiraz eləyib onun haqqında verilən rəyə, onun cavabında iki qat daha Azərbaycan timlərinə qarşı cəza veriblər. Yəni, bunlar Azərbaycandan belə davranır. Və baxır, görürlər ki, tərəfdarlar da elə gəlir, oturur, şuarını verir, gedir. Təbii ki, yəni, bunlar da biz, təbii, yəni, günastivi olaraq heç kimi xüsunətə dəvət eləmirik. Yəni, bunun adı belə çıxmasın ki, biz sabahları biri götürsün, elan eləsin ki, bəli, çağırış edir, gəlin vurun, davəri öldürün və yaxud nağayrın filan. Yox, söhbət ondan deyil. Amma ağ eləyəndə bəli, ağ eləyəndə tərəfdarlar tökülə də bilər. Çünki birinci dəfə deyil, dünyanın hər yerində bu var. Təqib eləyə bilər, girə də bilər hakimlərlə, yeri gələndə bir qulaq vurması da verə bilər. Yəni, bunlar normal bir şey. Dedim, çünki dövlət yoxdur, dövlət sahibsizdir, heç kim heç bir hərəkət eləmir, nəticə heç bir məsələ də dəyişmir, ona görə ən azından yəni insanlar bunu etməlidir. İndi bunları nəzərə alıb, sanıram, yəni bu üç oyunu
ciddi bir şəkildə təqib etmək, ta bəlkə əgər federasiyonun bu günləri cədvəlin 7-ci yerindən qaldırıb gətirib cədvəlin yuxarısına qaldırdığı Spahanı qəhrəman etmək niyyətində döyürsə, 100-100 yəni traktor qəhrəman olacaq. Yəni buna heç kim şübhəsi olmasın. Yəni bu hər bir şey hazırdır qəhrəmanlıq üçün, traktorun qəhrəmanlığı üçün bu liqada hər şey hazırdır. Sadəcə bu vicdansız hakimlər əgər şərait yaratsa ki, bunlar rahat oyunlarını oynayarlar. Əks təqdirdə o oyun, o meydan, o millətimiz, o tərəfdarlar və o da hər halda top. Son söz yəni millətindir, son qərar millətindir. Bizim istəyimiz nədir? Yəni, ədalətsizlik hər hansı bir qərar verilməsin. Uduzursa, çox gözəl. Əgər, məsələn, biz bir dəfə xatırınızda olsa Sipahan gəldi, traktoru öz meydanında 3-0 hesabı ilə məğlub elədi. Təxminən bir 90-100 min tərəfdar var idi. Oyun qutarandan sonra 10 dəqiqə tərəfdarlar Sipahanı təşviq elədi. Yəni, bu da var. Bu, o demək deyil ki, biz yəni, hədəf budur, istəyə budur ki, yola zorla gətirin traktoru qəhrəmanı. Yox, biz traktor və traktor tərəfdarları deyir ki, ədalətli olun. Yəni, bu cür haqsızlıq etməyin. Yalandan o penalt tutmayın. Yalandan qırmızı kart verməyin. Hazır olsa sahibə ilə traktorun, yəni oyunun qol xülasələrini sizə təqdim eləyək. Bu da maraqlıdır. Hər halda görməyən olsa bərabər görə bilərik. Buyurun. Mən sahibə və traktor səhəsi. Həbibə Qordani. Buraya sol mükünə və çirakı da ağızı və alpor mükünə. Yə, sahibə qaşəng o didəni. Yə, zarbə yə xub az Həbibə Qordani. Həbibə Qordani və Ando Teymuriyan. حالا آندو ارسال میکنه بر روی دروازه ضربه سر اول رو بازیکن سایپا میزنن در یک رفت و برگشت چه ضربه که محکم از کیانی که از کنار دروازه توپ به بیرون میره علی زینالی در حرکت میکنه ارسال بلند با ضربه سر اشتباه مدافعان تیم تراکتور سازی و گل اشتباه حبیب گردانی و توپی که وارد دروازه میشه محمد نصرتی گل میزنه سایپا 1 تراکتور سازی 0 خوشحالی بازیکن تیم سایپا که از اشتباه مدافعان تیم تراکتور سازی استفاده کردن سایپا 1 تراکتور سازی 0 آقای پورغلامی هم با آقای جلالی صحبت میکنه حبیب گردانی یه جورایی پاس گل انداخت و اشتباه میکنه به راحتی دروازه تیم تراکتور سازی رو ابراهیم شکوری ضربه رو میزنه و از کنار دروازه توپ به بیرون میره. پاس کوتاه رو میندازه بازیکن تیم سایپا توپ رو میبرن گوشه محوطه جریمه نصحتی برای ابراهیم صادقی از راه دور شوت رو میزنه و حامد لک توپ رو کنترل میکنه. آندو تیموریان توپ رو ارسال میکنه ضربه سر اول رو بازیکن تیم سایپا میزنن دوباره ارسال توپ یه ضربه سر و توپی که از بالای دروازه به بیرون میره سال بلند با ضربه سر توپ رو میندازن فرصت برای تیم سایپا و حامد لک که بالاخره توپ رو جمع میکنه برای آندو تیموریان و باز هم کرنر زیادی که تا به اینجای کار ثمری نداشته برای تیم تراکتور سازی گرسال یه ضربه یه موقعیت و توپی که به بیرون میره شاهین ساقبی کیانی دوباره برای ایران پوریان فرصت برای تراکتور سازی داره ایجاد میشه در حرکت میکنه یه پاس قشنگ کامدار یه ارسال یه موقعیت باید سریع تصمیم بگیره حالا لوسیانو ادین ها و توپی که به بیرون رفت کامدار پا به توپ جلو میره فرصت برای زده حمله داره ایجاد میشه آندو تیموریان یه پاس قشنگ لوسیانو ادین ها و دروازه‌بانی که از دروازه خارج شد اگر به توپ برسه ایران پوریان که رسید و ارسالش رو هم انجام داد فرصت برای تیم تراکتور سازی یه ضربه و دروازه‌بان تیم سایپا که توپ رو کنترل کرد
برای کامدار، او هم عقب‌تر برای آن دو تیموریان در عرض. ایران پوریان گرسال رو انجام میده و دروازه‌بان تیم سایپا روی توپ اثر میذاره و توپ به بیرون. ابراهیم صادقی منطقه بازی رو به خوبی عوض میکنه، فرصت برای تیم سایپا، وارد محوطه جریمه میشه، یه پاس رو میندازه اما به بیرون میره. برای ابراهیم صادقی، او هم پاس رو میندازه، فرصت برای تیم سایپا درون محوطه جریمه، یه ضربه و حامد لک روی توپ اثر گذاشت. رفته رفته داره فرصت برای تیم تراکتورسازی از دست میره. حالا بازیکن تیم سایپا و ضربه‌ای که باریکالا به حامد لک رو گرفت. نه فعلا میلاد میداوودی رو نمیخواد تعویض بکنه، بکنم حکیم نساری رو میخواد تعویض بکنه. یه لحظه فرصت برای تیم تراکتورسازی که ببینه. آن دو تیموریان میخواد کورنر رو برای دروازه ارسال بکنه، یه ارسال، یه ضربه سر، موقعیت و گل. گل برای تیم تراکتور سازی، گلی که به ثمر میرسونه بالاخره تیم تراکتور سازی، ضربه سر قشنگ و ببینیم کدوم بازیکن بالاخره تونست دروازه تیم سایپا رو باز بکنه. تراکتور سازی 1-1. ارسال رو انجام دادن، ضربه سری که میرهانی هاشمی زد، دروازه‌بان نتونست توپ رو قشنگ کنترل بکنه و محسن دلیر که دروازه تیم سایپا رو باز میکنه. گل برای تیم تراکتور سازی و تشویق هواداران تیم تراکتور سازی. میرهانی هاشمی اشتباه میکنه و باریکالا به حامد لک دروازه رو نجات داد. حالا بازیکن تیم تراکتور سازی مهدی کیانی از راه دور یه شوت محکم از کنار دروازه توپ ببینه. آن دو تیموریان ارسال بلند، ضربه سر نصف و نیمه از بازیکن تیم سایپا. دقایق پایانی مسابقه است. یه لحظه اونجا اشتباه میکنن، حامد لک دروازه خالی است و توپ رو به بیرون میزنه بازیکن تیم سایپا. آن دو تیموریان ارسال بلند، یه ضربه سر و گل. گل به خودی، توی دروازه. گل برای تیم تراکتور سازی و حالا تراکتور سازی با اطمینان کامل صدرنشین لیگ برتر فوتبال کشورمون میشه با این گل. آن دو تیموریان پرتاب رو انجام داد، ضربه سر رو ابراهیم شکوری زد و توپ وارد دروازه شد. توپ رو ارسال میکنه، ضربه سری که میزنن بازیکن تیم تراکتور سازی. حالا سایپایی ها صاحب توپ. دقایق پایانی مسابقه است و داور خطا اعلام میکنه. داور پرچم میزنه و کمک داور پرچم میزنه و داور آقای هیدری داره صحبت میکنه با کمک داور خودش. خوشحالی بی حد و حصر تماشاگران تیم تراکتور سازی، کارت قرمز. سایپا و تراکتور اوینون خلاصه دی 2-1 حساب ایلا گردیونیز کمی مغلوب ایلدی و بلالی ده اللخ الله حال حاضرده جدولین birinci yerindedir. Ordu 5 ayının 1-də Traktorun Asiya oyunundan Nəsəf qarşı ilə, yəni Özbəkistan timi ilə oyunu var ki, ümid edir ki, yəni yəqin ki, çoxlu tərəfdarlar gedəcək və bu da Traktor üçün çox önəmlidir. Çünki Traktorun şansı var öz qrupundan yuxarı gedə. Yəni 3 tim təxminən 4, yəni xalları var. O qədər fərqli xallar deyil. Ona görə də ümid edirik ki, yəni öz qrupundan da qalxa. Qısa bir ara alırıq, aradan sonra biz Abbas Bəylisani mövzumuzdur. Əhməd bəylə birlikdə bu haqda söhbətimiz olacaq. Buyurun.